Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. Qardaş Türkiyədə koronaya qarşı peyvənd olmayan şəxslərlə bağlı yeni qadağalar qüvvəyə minə bilər. Haberler.com'a istinadən xəbər veririk ki, bu kateqoriyadan olan şəxslər kinoteatr, teatr və konsert zallarına gedə bilməyəcəklər. Məlumata görə heç kodu olmayanların işə qəbulunda da problemlər yaşanacaq. Yeni xəbər kanalı olaraq mövzunu diqqətdə saxlayırıq. Ölkə gündəmindən anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirimləri açmağınız kifayətdir. Bizi həmçinin Telegram, Instagram və Facebook'da da izləyə bilərsiniz.